emekçilerimiz ve hürmetli dinleyicilerimiz, size eğer sizde fabirlik programı işlemirse, siz necə rahat fabirlik saytına daxil ola bilirsiniz, sifarişlerini eləyə bilirsiniz, onu göstermek istedim. Bunun için siz Play Market'dan özünüzü ya Chrom ya da Yandex programını yükleyin. Daxil olursunuz Play Market'e ve burada mən Yandex yazmışım, Yandex ile işleyirim. Yandex yazırsınız, bax belə, ve daxil olursunuz Yandex programına. Özünüzün elektron adresiniz varsa, öz elektron adresinizi yazırsınız browser kimi ve daxil olursunuz. Məndə Yandex browseri var, ama yenidə üstünə açıb, burada beta versiyadır, mən beta yox, adi Yandex'dan daxil olursunuz. Dəxil Yandex. Beta da eləyə bilərsiniz, fərq eləmir. Yandex'i beləcənə yükləyirsiniz telefonunuza. Yandex telefonunuza yükləndikdən sonra, baxın, belə bir browser, browserdir. Belə. Aha, baxın, bu browserdir. Yandex'e daxil olursunuz. Belə. Ve mende burada hazırdır Yandex'de. Siz görürsünüz ki, mende hara daxil olurumsa, hansı saytlara, onlar hamısı burada hazır var. Ama sizde yoxdursa, siz fabirlik sözünü buraya yazırsınız. Baxın bu şere. Fabirlik.com Fabirlik.com. Aha, pereysi sözünü basırsınız. Ve fabirlik saytına daxil olursunuz. Sayta daxil olduqdan sonra siz hər özünün belə açılacaq belə səhifə, hər özünün öz kodunu, parolunu yazıb daxil olur. Yəni məndə hazırdır burada. Siz də öz fabrik.com-u yazdıqdan sonra öz kodunuzu, parolunuzu yazıb daxil olursunuz. Mən indi burada çıxış verirəm özümdə. Çıxış yazacağım, verəcəm ki, siz görəsiniz ki, öz kod və parolunuzu hara yazmalısınız ki, siz sayta daxil ola biləsiniz. Baxın. Bu baş görsənir burada, bak bura, daxil olub, öz qeydiyyat nömrənizi və parolunuzu yazırsınız. Məndə indi burada qeydiyyat nömrəsi və parol var, bilmirəm düzdür kimindir, amma hazırdır da burada. Ona daxil ola bilərik. Və ya özümün kod parolumu görsün, yazdım. Və white düyməsini basırıq, burada daxil oluruq. Vaatini bastıq. Öz saytımıza daxil olduq. Görürsünüz, mən öz şəxsi saytıma daxil oldum. Bu mənim şəxsi kabinetimdir. Hər dəfə də öz şəxsi kabinetinizə daxil olmaq üçün bu şəxsi kabinet sözünə belə basırsınız və daxil olursunuz. Sifarişi hara yerləşdirmək lazımdırsa, onu da seçmək üçün yenə də siz sifariş üçün səbətə daxil olursunuz. Baxın bu səbətə. Üstünə bastınız, daxil oldunuz ki səbətə. Məkan seçirsiniz, özünüzə ofis. Hara sifarişi yerləşdirəcəksiniz. Onu seçməmişdən əvvəl siz sifarişi yerləşdirə bilirsiniz. Amma istəsəniz dəyişə də bilirsiniz. İzmini.dostavki görürsünüz burada. Buna basıb, burada. Haranı istəyirsiniz, oranı seçə bilirsiniz. Mən özümün ofisim var, ona göre de öz ofisimi həmişə seçirəm. Üstüne basacağım, gelip düşeceğim həmin ofise. Yani ben burada başka yerlere sifariş yerleştirende hamısı burada kalıp, hara istəyirəmsə, o bütün hara sifariş yerleştirirəmsə, bütün sifariş elədiyim yerler hamısı burada kalıp. Ama eğer değişmək istəyirəmsə, yani öz ofisime Nərmanova vururamsa, bak bunun üstüne basacağım belə, görsünüz. Bak, belə basacağım, bu dostavlayırsa suda və gələcək bura. Amma əgər yeni sifariş yerləşdirmək istəyirəm və başqa yer seçmək istəyirəm isə məkan, onu isə bura, baxın, buna basıb məkanı seçirik. Azərbaycan, görsünüz, mən seçdim, Gürcüstan getdi. Azərbaycan, oblast buradan, Bakını seçirik. Rayon ve şehir. Biraz saytda değişiklik olduğu için siz biraz yani çetin gelir ama çok asandı. Chrome veya Yandex vasitəsilə. Buradan spisikdan seçə bilərsiniz. Yani hansı ofis istəyirsinizsə.
Əgər siz buradan hansını seçirsiniz, göstərəcəm sizə. Mən yenə də öz ofisimi seçəcəm, çünki başqa yerə sifariş yerləşdirmirəm. Ancaq öz ofisimə yerləşdirirəm. Burada Wobblet və Saxlanit İzdiyalat Palmalı çəyinir. Yəni, bunu basanda sizin sifarişləriniz həmişə o ofisə gəlir. Ancaq özünüz dəyişikliyi eləsəz, o başqa ofisə gedə bilər. Hə. Və ya siz sifarişinizi xəritədən də adres yazanda seçə bilirsiniz. İndi onu da göstərəcəm sizə. İzmir Toçxı dastafı dəyişikliyi eləyirik. Bunu basırıq belə. Bastıq. Və yenə də Novaya dastafka, Novaya Toçxı dastafı buna. Aha. Burada yenə də mən sifarişi adresdən seçmirəm. Yəni, siyahıdan seçmirəm burada. Mən xəritədən seçmək istəyirəm. Ona görə də mən xəritə sözünün üstünə belə basıram. Görürsünüz bu xəritəni. Görək, bizə nə açılacaq? Xəritə açıldı, görürsünüz. Siz bu xəritəni iki barmağınızla böyüdüb belə orada baxa bilərsiniz. Amma adreslərə, yəni ki, hara, bütün ofislərin adresləri burada yazılıb, belə basırsınız üstünə, özü görsədir. Amma, baxın belə, Suraxanın ofisi ya və ya harasa. Amma siz burada xəritədən görürsünüz, hər adam xəritədən bunu seçə bilməyəcək. Amma siz məsələn, axtarırsınız romanında ofis. Məsələn deyirəm. Bax, burada dastafka var, bax burada. Bax, burada ulitsa sözü var, baxın. Bura romanı sözü yazırsınız. Amma rus hərflərini yazmasa da o çıxmayacaq. Məsələn, romanı deyirəm də, romanı. Görək, çıxacaq mı? Görsünüz. O, pasiolog romanı. Bunun üstünə basırıq. Görək, o, həmin ərazidə olan ofisləri bizə tapıb çıxardır, gördünüz. Çıxartdı ki, romanı qəsəbəsində olan ofis. Bu, bizim elə struktura aiddir. Məsələn, bunu seçirik. Yəni, dediyim kimi, adres olan yerə yazırsınız. Bu, burada sözünə basırsınız, seçirsiniz. Göstərim sizə ki, hara. Və ya bu romanını seçmirsiniz, siz yazırsınız burada. Azadlıqda ofis axtarırsınız. Rus hərfləri ilə azadlıq. Azadlıq. Aha, və axtarışa baxırıq, görək. Prospekt Azadlıq, görək nə tərdir burada, nə çıxacaq. Azadlıqda bir neçə ofis çıxdı, mən o Azadlıq görsünüz. İlyas Adə Əhməd bizim ofisdir, bizim struktura aiddir. Səbiyə bizim struktura aiddir. Məsələn də bunları seçə bilirsiniz, bu burada bastınız, sonra qaldırıb və bunu basırsınız. Saxlanit Palmalı çəyinir. Yəni sizə xəritədən də ofisi seçməyi öyrətdim, başa saldım və siyahıdan da, siyahı budur. Yenə də və burada siyahıdan da haranı istəyirsiniz, seçirsiniz. Baxın belə. Aha. Daha sonra sizə sifariş yerləşdirmək adi gələcək. Buradan zakrit düyməsini bastınız. Yəni, əvvəlki kimi sifarişlərinizi yerləşdirə bilərsiniz. Çünki o ofisi seçdiyiniz hara gedəcək. Sifarişləri də səbət vasitəsilə bilir. Bu səbətimiz. Baxın, bu səbət. Səbətə belə bastınız. Hansı sifarişi istəyirsiniz? Peritif qarzino edirsiniz. Belə. Peritif qarzino. Və sifarişləri səbətinizə əlavə edirsiniz. Nə istəyirsiniz? Məsələn, mən asan da olsun yadımda qalan artikulda 30.04. Rozov rəngdə Yudaşkin ətri. Bunu mən sizə məsəl üçün göstərirəm. Kupit sözünə basırıq. Aha, səbətimizə əlavə elədik, sifarişin məkanını seçmişik, hara gedəcək. Biz bu prodolju düyməsini basırıq. Burada isə bizə aksiyalar açılacaq. Aksiyalar, yəni ki, hansı aksiyada nələr var, bizə hansı bonuslar düşür. Bu bonusları bura əlavə, buradan seçirik. Görürsünüz, bunlar hamısı bonusdur. Əgər kataloq seçmək istəyiriksə, bura əlavə edirik. Basırıq bunun üstünə. Kataloqdan nə istəyirik? Kataloqın özünü ala bilirik. Və ya VIP proqramdan nə istəyirik? Bunlar VIP proqram açılır. Yəni, buradakı
Spesiyalni predlojeniç, mən bura baxmamışam, görürsünüz. Nə qədər mənə fabrik şirkəti xeyir verir. Bu fabrik klubu isə buradan seçirik. Bu üstünə basırıq. Bizə düşən bonuslarımıza uyğun fabrik klubdan məhsullar seçə bilərik. Görün, nə qədər biz fabrik şirkətindən xeyir götürürük. Aha, buradan da 10 bonusa, 15 bonusa, 20 bonusa sifarişlərimə məhsulları əlavə edə bilərəm. Çünki bonuslarım var, yığdığım ballarım bonuslara çevirdi və mən bunlara pul ancaq 3 qəpik ödəməklə bu məhsulları ala bilərəm. Bunları biz buradan da seçə bilərik, baxın, bonuslarımızı. Bu haqda əlavə videolar çəkəcəm. Mən burada ancaq sizə sayta daxil olmaq və məkanı seçmək bunu göstərdim. Bonusları buradan da seçə bilirik. Baxın, bu oxu gətiririk. Bu fotoaparatdır. Oxu gətiririk. Öz diapazonu dəyişirik də, yəni. Yəni, burada 11 bonus, 50 bonusa uyğun nə məhsullar var. Hamısı çıxır. 60 bonusa uyğun məhsullar. Bunların hamısını biz 3 qəpiyə alırıq. Dediyim ki, mən burada indi sizə sayta daxil olmağı və çatdırılma nöqtəsini seçməyi üçün bu videonu çəkirdim, amma yenə də sifarişi necə vururlar, onu da göstərdim sizə. Və filtrdən istifadə edib 50 bonusu, 60 bonusu buradan seçirsiniz. Qısa bir video çəkmək istəyirdim, alınmadı, yəni böyük alındı. Yenə də təzədən səbətə daxil olursunuz və Operativ Qarzino əlavə edib bonusdan da nə seçsəz, onu götürüb Produce düyməsini basıb təsdiqləyə bilərsiniz sifarişinizi. Aha, bonuslarınızı da seçməlisiniz. Mən inşallah bu haqda da bir video çəkəcəm. Necə sifarişi yerləşdirmək, bonusları seçmək. Hamınıza uğurlar arzulayıram. Çünki videolar böyük olanda yerləşmir ona görə. Uğurlar sizə.